Hamıya salam adım Niyamettin'i mən aslayam. Salam Niyamettin! Tanıyırsınız məni qardaşlar. Mən 1993-cü ildə Naxçıvan Muxtar Respublikası şəhər rayonundan olmuşam. 5 yaşımdan baş şəhərinə köçmüşəm ki, anam atam qardaşlarımın bilişdir. Bilirsiniz, bizim itkimiz olub ailədə 93-cü ildə qardaşım şəhid olur. Biz gəlmişik Bakıya, Bakı şəhərinə gəlindən sonra Buzova qəsəbəsində məskun açmışıq, orada başlamışıq yaşamağa. Yaşadığı atam 2003-cü ildə rəhmətə getdi. Atam rəhmətə gedəndən sonra mənim kişidən bazı qardaşım var idi, özümün almışıq. Bazı qardaşlarım var idi və anam başladı işləməyə. İşlədi, mənim 10 yaşım var. Mən bir ildən sonra, atam rəhmətə gedəndən sonra, bir ildən sonra məndə başladı öz başlanılıqlar. Yaşım da az idi və mənə balaca qardaşım biri kartof qızartması istəyəndə, biri yumurta istəyəndə, səhər-səhər işlərə gedməyəm. Mən ev işlərində gördüm, anıma kömək edirdim və mən qaldım boş. Çünki anam işdə olurdu, biz qalırdıq baş-başına. Qardaşlar məktəbi olsaydım, özüm də gedirdim. Nəsə, qısaca natamım orta təhsili tamamladı, 9-cu sinifə çatmamış, məktəbdə də dinc oturmadı, məktəbdən qovuldum. Başqa bir məktəbə yazıldı, Kezi məktəbə. Oranı da bitirəndən sonra, qurtarandan sonra mən idmanla məşğul olurdum. Ayrıca 13-14 yaşlarımla başladım idmanla məşğul olurdum. Sambo idmanla evinə məşğul olurdum. Artıq yavaş-yavaş mən başladım küçə həyatına meyil elədim. Mən küçə həyatına meyil elədim. Meyil edirək, orada dostlar var idi, hansı ki mənim anam da onları bəyənmirdi, qohumlarım da. Yəni, bugünkü gün yaxşı yerlərdən səsləri gələn o vaxt ki, dostlarım da heç o dostlarımı bəyənmirdilər. Amma mən biraz da bizim ailədə maddi çətinliklər olduğuna görə mən istəyirdim ki, rahatçılıqla pul edəyim. Pul qazanım, 15-16 yaşımda uzatmadan mən ağır narkotikla tanış oldum. Mən onu dostumun, belə deyərlər, üzünə tanıdım. O, başqa bir xanımla qızla yaşayırdı. Belə oldu, mən birbaşa ağır narkotik damına daxil gəldim. Mən narkotikla belə tanışdım oldu. Mən başa düşmürdüm onda ki, bu nədir, təsadları necə olacaq. Və mən özümdə bilmədən başladıq biz o dostumla uğurluqlar eləməyə, kimlərsə yol kəsməyə, eləməyə, pullar əldə edirdim, elə bilirdim ki, belə də rahatçılıq olardı. Amma başa düşə bilmirdim ki, bunların hamısını mənə elətdirən narkotikdir. Narkotikdir mənə elətdirən və mən bir də ayıldım ki, mənim yaşlanam bölmənin qapısındadır, gəlib mənim dalınca ki, oradan çıxaq. Bir dəfə, iki dəfə, üç dəfə cəhətdən sonra mən getdim, tutuldum türməyə. Türməyə tutuldum, çıxdım, yəni üç dəfə həbsim olub. Əvvəlki videolarını bilirsiniz, bu arada çox konusunu vermək istəmək. Qısaca deyim, 2020-ci ildə azadlığa çıxdım axıncıda. 2023-cü ilə qədər mən ağır dozlu narkotiklərə davam verməyə başladım. Bir yox, bir neçə narkotik növündən qatırdım hamısını bir yerdə edirdim. Bu da mənə idarə olunmaz bir vəziyyətə gətirdim. Və mən bu vəziyyətimi görən dostlarım, yaxınlarım, qohumlarım, onsuz da əvvəlki davranışlarımı uzaqlaşmışlar. Belə bir narkomansı həyat elədiyimə görə bunu məhz uzaqlaşdılar. Və mən başlarımı təşkilə seçdim. Belə oldu, bilirsiniz. Nail qardaş, sağ olsun, qardaşımla ilə danışdım, mən gəldilər, həmin gün çəkiş edədilər. Mən gəldim Qurtuluş Rehabilitasiya Mərkəzində. Bura gələndə də mənim ilk motivasiyam mənə qarşılamalar oldu. Həqiqətən gözləmirdim belə bir qarşılama, çünki mən baxırdım həmişə Nailin verilişlərini. Orada çəkilirdi, ən azı 1-2-3 gündən sonra mı, bir həftədən sonra mı mərkəzə gətirdik.
Ama ben böyle oldu ki, Allah mənim için bir şans verdi. Mən çünkü baxmışsın, bilirsiniz, pis vəziyyətdəydim. Mən həmişə deyirəm, bir ayda belə davam etsəydim, mən öləcəydim. Ölümcə bir haldaydım. Məsə gəldi, bura mənə qarşıladılar, sağ olsunlar. Gəldim və mən əsas danışmaq istəyirəm sağalma prosesində. Sağalma yolunda necə atılmadım, 6 ay necə gəldim. Birinci gəldim, əlbəttə məndə ağır istifadəm olduğuna görə, mənim 10-10 istifadəm olub. 10-10 istifadəm olub. Məndə ağrılar yaranırdı. Birinci zaman prosesindən danışırsam, ağrılarım yaranırdı, deyana bilmirdim. Elə hey deyirdim ki, sıxılıram, darıxıram, qruplara qatılmaq istəmirəm, məndən öncə gedən konsultantlarım var. Hamısına kömək oldu və mən həqiqətən qurban adını deyəcəm, çünki belə bir gün gəldi çıxdı. Mən yenə uzanmışdım, qalxmadım. Başa düşə bilmirdim burada gələn prosesləri. Qurban gəldi, mən sağırdı, mənə birinci söz bu oldu ki, ya Məhdi, imkan verir, sənə kömək edir. Sən əgər istəməsən, biz sənə kömək edir. Bizi də islamı. Sən imkanı biz sən kimi. Həqiqətən bu sözlü, bu kəlmə mən sağlamamı belə deyim, atdığım, birinci atdım. Bu söz mənə təsir edir, mən baxdım, bir ayın sonra başladım, mən artıq qruplara qatırım. Düzdür, ağrıyırdım, acıyırdım, amma fikirləşirdim ki, mən nə vəziyyətdə idim, yəni. Bu, məndən öndə gedən qardaşların hamısı da mənə qayrı xidməti necə edirlər, yəni bir yuxu, bir də bu ağrılar barəsində mənə həmişə deyirlər ki, qardaş, biz bu proseslərin hamısını keçmişik, yəni sən də keçirdəksən, inan, etibar elə sadəcə bizə və hər şey sən bu düzələcək, o bir müddət. Həqiqətən də belə oldu. İkinci anında artıq mənə də hər şey yavaş-yavaş düzəlməyə başlayırdı. Mən burada gedim, belə deyim, dərslərdə, qruplarda, bazardığım qədər fəal iştirak edirdim. Yenə deyirəm, çox böyük əməklər oldu, mənim üstündə rəhbərimdir, konsultantlardır. Məndən öndə gedən rezident yoldaşlarımdır. Heç vaxt mənə təşkil olmadı. Mən təkilə səkiləndə başımı qaldırmışım, başımın üstündə 5 dənə qardaşım. Hansı ki, yəni mən çövdə olanda, mənim doğma qardaşım mənimlə uzaqlaşıb gedmişdi. Amma burada 25-30 dənə asılı insan, bir damın altında, bir evin altında can deyib can işləyir. Çünki həqiqətən mən ikinci aydan sonra başa düşdüm ki, bizi bizdən başqa heç kim başa düşə bilməz bu həyatda. Nə mən burada danışdığım söhbətləri, elədiyim etirafları mən nə doğma anamı eləmişəm, nə qardaşıma, nə yaxın bildim, qardaşıma da yaxın bildim, dostumu eləməmişəm. Burada eləmişəm, içindəki olanların hamısını elə deyərlər, o. Nələr ki, mən dar topardı, yenidən narkotik istifadə eləməyə, onların hamısını burada danışdım, danışa-danışa yüngülləşdim və başa düşürəm ki, danışa-danışa da sağlama gedir. Üçüncü aydan danışdım. Üçüncü ayda məndə belə oldu ki, mən artıq fiziki görünüşüm bərpa olmağa başladı. Çünki görə neydim, hansı ki, məndə bazı var idi. Və mən başladım yeməklərimə fikir verdim. Normal çünki 23 dəfə yemək yiyirəm. Vaxtında dururam, normal insanlar kimi yatıb durub, normal yorulub yatıram. Təbii ki, yəni bu olmalıydı. Belə də oldu, məndə başladı özgüvən yaranmaq. Sünzə ayında özgüvən yarandı ki, bu səməndə hər şey yaxşıdır, mən çıxmaq istəyirəm. Mən çıxmaq istəyirəm, düzdür, bunu belə deyə bilmirdim, amma müəyyən dolayı yollarla bunu bildirməyə çalışırdım. Rəhbərlərə konstruktora və yenə də onlar bizdə belə deyək də, abrasiyyət bu əks alır, ona danışıram, o qulaq asır, ondan sonra özü mənə tövsiyələrini verir. Verilən tövsiyələrə yenə də qərəz göstərmədim, qərəzsiz olmuşam. Həqiqətən də deyilənləri eləməyin, bugün şimdə görürəm ki, mənə nə qədər xeyir var. Deyilirdi, çətindir, mənim üçün valla belə də bir çətinçilik olmadı. Amma şərəfli oldu həqiqətən və mən həqiqətən də fəxr edirəm, heç növbədə özüm. Mən başladım, necə ki, bu motivasiyalarım var da insanda.
Mənim ilk motivasiyam öz güzgüdə şəxsim olub. Mən güzgüdə özümə baxırdım, özümdə gedən dəyişiklər gördüm. Bu mənim üçün birinci növbədə motivasiyam. İkinci motivasiyam o olurdu ki, mən dəyişilməyim necə burada bazı qeydlər atmamışam ki, qısa vaxtı da uzalmaq istəmirəm. Sağlama prosesindən. Yəni başa düşdüm ki, üçüncü ay nədir, altıncı ayda da mümkün deyil. Yəni sağlama, tam sağlama deyilən bir şey yoxdur. Yəni sağlama daimidir. Mən nə vaxta qədər ki, özümü inkişaf etdirəcəm. Yəni mən başa düşdüm ki, burada proqramla verdim. Başa düşdüm ki, mən aslıyam. Çünki mən dəfələrlə həbsxanada oldum, çıxdım 3 il, 4 il yenidən istifadə qayıtdım. Hansı ki, heç vaxt. Yəni, fikirləşmədim, mən təzə istifadə qaldım, ondan narkomanlara da yuxarı aşağı yox. Özüm-özüm bunu qəbul edirəm. İndi burada fikirləşirəm sağlam şəkildə. Yəni, mən burada o zaman doyuram, yəni, xəstəyəni tanımamışam. Bunun üçün mən ilk buluşum, mərkəz mənə öyrətdi, nə oldu? Mərkəz mənə öyrətdi ki, mən həqiqətən aslıyam və mən öz aslığımın qarşısında kütsüzəm, zəifəm, acizəm. Ən azından mən xəstəliyimi tanımadım. Mənlə bərabər inkişaf edir. Mən onunla müharibədə yox, daim mübarizədə olmalıdır. Əgər bunu bacara bilməsəm, mən də geriyə qalmaq olar, sağlamam dayanmaq. Sonra məndə başladı, mən ümumiyyətlə narkotik məndə bütün sfer olan dağılmışdı. Mən əvvəl namaz qalmamışam. Sonra namaz təhlükdüm, ümumiyyətlə qəlbim belə qəsabət bağlamışdı. Normal ağlaya bilmirdim, gülə bilmirdim. Mən başlarım namazı ibadət eləməyə. Məndən öndə gedənlər də mənə həmişə tövsiyə edirlər ki, yəni, bazardan qədər 3 aydan sonra başla ibadət eləməyə. Çünki ona qədər sənin hisslərinin fikirləyən çox dəyişdirilər. 3-cü aydan sonra mən başladım ibadət eləməyə. Bunun üçün də ibadət eləməyə. Və onları yenə edirəm. Yəni, mən öz başımda, məndən öndə gedənlər, mənə dedilər ki, proqramla ibadəti paralel olaraq bir yerdə istifadə edə bilsən, həqiqətən möhkəmləndirə bilərsən, o möhkəmləndirə indi hiss edirəm. Yəni, təkəbbürsüzdə Allaha sığmıram, heç vaxt deyə bilmərəm. Nə də mən eşitməmişəm, kimsə desin ki, məndə hər şey yaxşıdır, tabundan sonra mən istifadə etməyəcəm, istifadə eləməyəcəm. Yox, bu belə deyil. Bu belə deyil, bugünkü gün çox uzun sular eləmək istəmirəm. Yəni, sağlama göz qabağındadır, məqsədlərim var. Məqsədlərim, birinci məqsədim olur ki, mərkəzdən çıxıram, ayıq qalmalıdır. Məqsədim ayıq qalmalıdır. Ayıq qalmaq üçün də mən burada öyrəndiklərimi həyatıma tətbiq eləməliyəm. Burada öyrəndiklərimi həyatıma tətbiq eləməliyəm. Ayıq qala bilsəm, mən belə fikirləşirəm ki, təmizdə qala bilsəm. Çünki mənim indi dostlarım var ki, bayırda, yəni onlar istifadəsi deyirlər, amma təmiz yaşamdır. Yəni, necə ki, mən əvvəl kriminala meyilli olmuşam, elə götürəndə də bu həyatı meyilli olmalı mən dartda parlamadım bir tərəfdən. Məqsədim ayaq qalmalıdır, məqsədim olur ki, inşallah mərkəzlə sıx əlaqədə olmalı. Anonim cəmiyyətdən ayrı düşməməkdir. Çünki mən o təcrübəmdə yoxdur ki, inşallah bundan sonra olacaq. Məndən öndə gedənləri görürəm, rəhbərimiz olsun, konsultantlar olsun, proqram rəhbərimiz olsun. Mən görürəm ki, həqiqətən mən yaşadığım həyatdan da pis həyat təcrübəsi, necə deyərlər, narkotikin yaşatdıqları insanlardır. Yəni, onlar bugünkü gün deyilənlərə edirlər, məqsədlərlə maliq olurlar haradasa, çata bilirlər. Niyə mən də yəni o insanlardan biri olmam ki? Və mən də onlardan biri olacaq, inşallah Allahın izniyə, aynı zəmiyyəti üçünlərdir. Və mən heç bir işi bazaran adam olmamış. Yəni, bu mən xəmirin belə yolu deyim, nətər deyim, yəni almayıb da mən. Amma mən İnşallah alınsa, işlərimi də burada davam etdirmək istəyirəm. Bir də ki, nəyədən danışım,
şey, o köşü dəyişməyimlə. Köşü dəyişməyimlə qardaşlar. Göz qabağındadır. Yəni fiziki görünüş önəmli deyil. Əsas bizim xəstəliyimiz his fikir xəstəliyidir. Xronikidir. Daim inkişafda olan xəstəlik. Mən də burada öyrəndim qruplarda, proqramla. Özümü yenə deyirəm. Öyrəndiklərimi inşallah həyata keçirdim, biz həyəcanlıyam, rahat danışa bilmədim. Amma inşallah ki 6 aydır görürüz. 6 aydır yəni. Bundan sonra da yəni yəqin ki minnətdarlıq eləmək istəyirəm. Rəhbərliyə bir qalma. Məmməd Zam əlmə. Sağ olsun. Gəlindən az çox dəstək olun. Zeyhun mənim. Sağ olsun. Mahdədə dəstək olun. Mənəvidə dəstək olun. Sağ olsun. Bilirsiniz mən narkotik mənim dişlərimi qədər tökmüşdüm. Pis vəziyyətdə idim. Heç bir təmanlı olmadı. Ona qədər mənə kömək elədilər. Dişlərimi qədər düzəltdirdilər. Bugün ki, mən hamısı ağır yanında, acı bulanda müraciət edirəm, sağ olsunlar. Dəstək ilə hamısı. Konsultantlarına, qurbana, ən çox minnətdar edirəm. Rəhbərimiz Dadaşa, sağ olsun. Doğrudan da rəhbər kimi gördüm onu. Çox dostcanlı, xeyrxah, həqiqətən bilikli qardaşdır. O da mənim kimi asılı olub, o da bir yolla keçirib. Bugün ki, maşallah olsun, ayrılığı var. Yəni, bundan sonra da inşallah mən cəmiyyətdə nümunə olmağa çalışacağım. Həqiqətən mənim ki, məndən acalan insanlar var. Yəni bu narkotik qurbanına çevirdilər. Bunu bir xoşbəxtçilik onlar da yaşaya bilsinlər. Tövsiyə verə bilərəm ki, belə. Yenə deyirəm. Tövsiyəm odur ki, həqiqətən geriyə baxanda, yəni bu ən çox cavanların necə proses gedir? Bu yenə deyirəm, kriminal meyilli olmaq. Yəni kriminal meyilli olmaq bizdə bu dəqiqələrin cavanlardan hamısı da var, məndə də olur. Mən bu bıçaq gəzdirmək üstündə, kiminləsə danışmaq, eləmək, bu kimi şeylər yaxşı yerə aparmırsam. Ya axırı türmə olur, ya da şarxı qəbul olur. Tövsiyəm olur ki, sağlamaq mümkündür, sağlamaq olar. Sadəcə addım atmaq lazımdır, istəmək lazımdır. İstəmək lazımdır. Buradan anaları da demək istəyirəm ki, narkoman anasının da yəni, mənim anamın necə ki, mənim anam günü gün olmuyor. Eləcə də başa düşürəm. Yəni, mənim anam necə ki, mən hər gün ölürdüm, təzədən dirilirdim, mənim anam da mənim olardı. Ölürdü, dirilirdi təzədən. Yəni, mən gedib başqa kimlərlə oturub dostlarla, belə deyim, özür istəyirəm, halım, əhvalım yaxşı olanda narkotik görəm. Amma mənim anam oturub ağlayırdı. Mən ağlayanda da ağlayırdı. Yəni, məcburiyyətdən o demək deyil, amma mənim oğlum narkomandı, mən özümü yetizdirə bilmirəm ki, geçsin, müalicə olunsun, cəmat qıraqdan baxan nə deyə? Ya bu səhv düşünürəm, konkret olaraq. Yəni, sənin oğlun, sənin qızın, sənin yoldaşın, o da bir, yəni, vətəndaşın, onun da haqqıdır ki, sağ olsun, indi bu xəstəliyə düçar olmuş, olmuşuq deyənə bizdə əlimiz üzmək lazım deyil, yəni. Yəni, sağlamın mümkündür. Narkomanı bir qırağa çəkib atmaq lazımdır. Əksinə ona dəstək olmaq lazımdır ki. Dəstək olmaq lazımdır. Valla, maddiyyat önəmli deyil. Yəni, mən yəni, sövdə olanda bu kasıbçılığına günə 50 manat, 60 manat, 70 manat narkotik pul tapıb verirdim. Yəni, elə bir maddiyyat önəmli deyil. Əsas mənəviyyatı, gələcəyəm fikirləşmək lazımdır. Belə. Yəni, sağlamın mümkündür. Mərkəzdən bir də ki, qurtuluş. Qurtuluş. Bəli, qurtuluş istə, qurtuluş mənə həyatımı dəyişdi, həqiqətən. Dadaş mənə qurtuluşu niyə etməlisin? Burdan çox qurtuluşu. Qurtuluşun yetirmələri 10 dənə həyatın mərkəz açanlar var ki, 200 əlmətlərdən çox çıxışını var.
3 saniye o zaman kardeş büyük çömeğim ve yani ölçesinde de müteşem değişti. Bu düşüşü olsun abi. Ben bu sarılma, bu formada sarılma bütün kardeşlerime aldı edeceğim Allah'ım. Cemiyetleşme devrine bir cana yanaşmasınlar. Çünkü cemiyetleşme devri çok mühimdir. Burada kardeşler örgənliyin hayatta tətbiq eləməkləri nəzarət altında olmalıdır ki, çünkü birinci istifadə beyində başlayır. Onu kardeşler müşahidə edir, iki gündən sonra hansı ki buraya gələndə qarşısı alınır, hansı qadranı pozulub nədirsə araşdırılıb ortaya çıxarılır və istifadəyə gedib çatmır. Lakin valideynin nəzarəti bu anda, valideyn arxanlaşır bəzən ki, yox, kifayətdir. Çünki görünüş, fiziki və yaxud danışıq, oturuş-duruş çox dəyişilir deyə bəzən valideynlər arxanlaşır ki, ehtiyac yoxdur. Və nəyə gedir? Özgüvən də gəlir qardaşlara bəzən ki, suda yaxşıyam. Amma təbii ki, qardaşlara burada öyrədilir ki, öz beynindən getmək heç vaxt. Çünki çıxandan sonra qardaşlarımız sponsor olur. Öndə gedənlərdən birinin özlərini sponsor kimi, ünsür kimi, belə deyək, daimi məsləhətçi kimi götürürlər. Və onun tövsiyəsi ilə addım atırlar. Bir şeylə qarşılaşanda hər hansısa bir situasiyayla deyək, tövsiyə alırlar. Yəni, valideynlər arxanlaşır, göndərmir cəmiyyətləşməyə, bu da o vaxt ayrılırlar ki, artıq istifadə edir. Bu üç ayda tamamladıqdan sonra, inşallah Allahın müvəffəqiyyətindən çin-çinə gəlindənizə demişdim. Yəni, potensial görüşür, qardaşlar, işləyəcək bir yerləşdir. Müharibədə dövüşməyə davam. Hazırsan da, hə, qardaş? Allah sən sabit edəsin, əziz qardaşın, əsəmdir, şükür olsun bu günə yarabbim. Necə məsləhət görsün? Gedəyim evə təhvil verək qardaşı, xalanın da bir dualarını yazaraq. Gedək. Onların ayrı-ayrı qəbilələni ilə ərəblərdə qəbilə düşmənçiliyi var. Və ki, iki dənə qəbilədə ömür boyu onlar bir öldürür, sonra bundan bir qisas alır. Sonra İslam onları elə bir qardaş edir. Döyüşlərin birində 7-8 nəfər hamısı qan içində olur. Döyüşdən sonra gəlirlər ki, su versinlər, yaralıları, ölüləri yığmaq. Baxırlar ki, 7-8 nəfər hansı ki, o düşmən, öncədən düşmən olan qəbilənin sakinləridir. Qarışıq, bir neçəsi oradan, bir neçəsi buradan. Demək ki, gətirirlər su verələr ki, ayın için, çünki o qan itirəndə indi döyüşdə olan qardaşlar, ümumiyyətlə, ölüm əyarında ən çox insanın suya ehtiyacı olan vaxt olur. Suyu verirlər, birinci deyir ki, yox, daha çox o biri qardaşına ehtiyacdır, ötürür olan. O deyir ki, yox, ver o birisinə. Belə-belə 7 nəfər olur. 5 birisi su içmədən ən ehtiyaclı vaxtlarıydı, hamısı istəyirdi onu. Amma ötürdü o biri qardaş. Heç biri su içmədən dünyalarını dəyişdilər. İslam qardaşlığı da bu. Bu proqramın da qardaşlığı. Mən baxıram ki, proqramı niyə sevirəm əsas? Sevə-sevə bu işlə məşğuldur. Həm də İslamdan da. Hər nöqtəsi vergülü baxsın ki, İslamda öz əksini tanır. Məhəmməd Səməlinin daimi söhbət edir. Mən biraz İslamdan nəyən qədər biraz bilim var. Məhəmməd Səməlinin də təbii ki, proqramı gözəl bilir. Maşallah. Qardaş danışır, deyirəm, bax, filan ayədə var sənə dedin. Proqramdan danışır, deyirəm, bax, filan hədisdə var sənə dedin. Allah sizə bərəkət versin, Allah sabit eləsin. Mən tövsiyəm o cür, bayaq qardaşla vurguladı. Namaz qılsanız çıxandan sonra, Allaha bağlılıq olsa, ayaq qalma ehtimalı daha çox. Çünki Allah da bizi ayaq saxlayan, mən bizə ruzi verən, öldürən, dirildən, görməyə müvəffəq eləyən, düşünməyə müvəffəq eləyən. Ona görə Allahla bağlılığı möhkəm qalmışam. Allahdan istəyirəm ki, Rəbbimdən, bizi bax bu dünyada, bax bunu yaptıq, sənə cəmiləndi ki, Firdos cənnətində bax görüşürsünüz. Çünki Allah da Quranda bildirir ki, hətta necə ki, yatan insan, yoldan durandan sonra keçmişi xatırlayır, cənnət əhlində bu dünyada olan şeyləri xatırlayacaq, yaddaş yerində qalacaq. Hətta bu dünyadakı olan hadisələrdən orada söhbət edəcəklər bir-birinə. Allah biz o kəsələrdən.
şəxslər dəyinəsin. Xüsusən də Muhammed Salsam deyir ki, ən zirvə olan cənnət Firdevs cənnətidir. Deyir, Allahdan da istəyəndə həmişə Firdevs cənnətini istəyir. Cənnətlər var, Ərbil cənnəti, Məhva cənnəti və s. Amma Firdevs ən üstüdür. Firdevs cənnətindən bütün cənnətlər qulaqlar gedir və onun da üstü Allahın əyəşi olur. Allah bizi Firdevsdə görüşsün. Oğlunuzu götürdü, gətdi təhvil verdi ana. Sağ ol anam. Sağ ol. Hoş geldiniz, hoş geldiniz. Biraz. Işıq niyə eləyir aşağı? Hoş geldiniz. Niyə belə xəbərsiz gəldiniz? Sürpriz eləmək istədik sizi. Sizə. Zaten ana necədir? Ne Işte, her gün sizin duanızı edin, her gün mürəbbi Allah bilir, ne tərin dua edeyim sizə, necə təşəkkürüm ki, rəhim soyusun belə yana. İnsan çox belə, nə bilim, mən eləmədikləri, məndən hamı qaçdı. Bütün qohum qardaş düz göndərdi, at dedilər, bırax dedilər. Amma dedim, necəsin, mən sağam ona bırakmam. Hara getdi, dalına düşdüm. Hara getdim, bazı getdim. Allah anaya en çok sevgini evladı anaya için verir. Ana Allah'tan sonra en çok ana da evladı sevir. Həmişə mən təcrübədə müşahidə edirəm. Atalar bezir, atır ama ana atmır. Yok. Ama düz de eləyir, düz de eləyir. Bunlara həm at olmuşam, həm qohum qardaş, həm ana, hər şey olmuşam. Mənə heç nə istəmirəm, özləri üçün, gələcəkləri üçün gələcəklərinə baxsınlar, gələcəyini qursun. Bəzi insanlar, məsələn, bunu elə bir insanlar bunlar aşağıdan baxıb ki, mənim məsələn təsir edib. Yəni, aşağıdan baxan oğlan olmuyordu. Bu, ya, bunda olan ürək, bunda olan tikə paylaşmağı yana. Heç biri olmuyor ki, yani. Heç bir uşağımla, heç bir şeyimlə. Mən şükür Allahın dəryağına, məsələn, çox şükür ki, bugün ki, bunu belə gördüm. Sən sayəndə, valla. Hər gün çox şükür ilahi fərmətiyyəri. Allah sizi daimi o qədər uzatsın. Heç neyim, necə eləyim deməyəsiniz. Sağ olun, amin. Çox sağ olun. Evlətlarınızdan sevinəsiniz. Mən də sizə təşəkkür edirəm ki, ana ki, ana. Bax, gözəl vurguladınız. Hamı dedi, buraxın. Hamı dedi, əliniz, yüzü. Ana budur, bax. Getdi, biraz siyah. Diko. Evimə işimi hamısını çatdım. Biraz 5 gün qalamıyorum, düştüm bundanına, geldim. Buradan geldim, burada 2 gün kaldık, gedirme, düştüm dalına, gittim. Bak, hara gitti, düştüm dalına, hara gitti. Oğlum dedi, bırak gel, kızım dedi, bırak gel, bırak başını. Dedim, yok, yine çek nefesini, ben onun elini bırakmadım. Allah yakin bir yerden bir kömek gönderecek bize. İlahi kömeğini gönder, çünkü Allah'a inanırım ben. Allah Taala varsa, her yerdedir. İlahi böyükdür. Gün doğmadan neler doğar, günü bugün gördüğümü gördüm. Bunu da sizlere borçluyum. Sağ ol ana. Sizlere teşekkür ederim. Ceyhun kardeşimiz kövrəldi. Sağ ol, böyük əziyyət çektin. Həqiqətən də böyük, bu böyük bir əziyyətdir. Şükür olsun. Niko, xahiş edirəm.
bu boyda bax, kişilerin, bu boyda xalqın mülkünü yerə vurma. Bundan sonra anava layiqli övlad ol. İnşallah. Boyunda iştirak eləyə qardaşım, anavın üzünü güldür. İnşallah. Zaman demişsiniz, istana sayıb deyirik. Biraz deyirsiniz, könlüm cündə gəlmişdir. Sizin qabağınız getdilər. İnşallah necə ki, Məmmətizə müəllim vaxtı ilə, baxın, Məmmətizə müəllim vaxtının istifadəçi olub. Ya, buna telefon. Amma bugünkü gün görürsün, millətimiz faydalı bir qardaşdır. Niko da inşallah el olacaq. İnşallah. Mən ona həmişə deyirəm, deyirəm, güzəl. Kimisə əlimiz var, kimisə kömək ilə, yıxılanı qaldır. Həqiqət deyilədir. Ya bu kişilər, elə kişinin oğlu dəyilsən sən deyirəm. Elə bunun atası həmişə yetimlər atası olub. Evi düşünmür, kənardakına həmişə qaçıbdır. Əl tutubdur. Özü gedə bilmədiyini məni göndərib ki, sən gedərkən o zor qadın xələyəqdir, mən gedərəm, yaxşı çıxmaz. Allah rəhmət eləsin. Rəhmətli Firosum, nəsə heç köşdürmürüm. Dinimizdə də var ki, hətta salih insanın zürriyyətinə, salih insana görə Allah kömək edir. Hə, əlbəttə, Allah'a qurban olun. Bu günə qədər mən, Allah da şahiddir ki, mən 2003-dən atalar rəhmətə gedib, bunlara məsələ, mən həmə atan olmuşam, gecə gün işləmişəm. Heç bir qohumma, qardaşıma, heç bir ağız açıq deməmişəm, mən bir kez çörəyim yoxdur bu günə. Gün olub, ac yatmışıq, ac durmuşuq. Allah şahiddir, tam atı qurmuşam, suyə qaynatmışam, doğruq qoymuşam qabaqlarına, demişəm ki, yeni heç kim bilməsin. Mən elə bunları böyütmüşəm. Demişəm, qoy yetimçilik çəkməsinlər. Bu da keçdi işlətməmişəm, ancaq idmanla məşğul olubdur. İndən belə işləyəcəksin. Mənim bir mamam oğlu var, mərkəzdən. O da 40 yaşına qədər heç işləməmişdir. İndi işləyir, ne işləyir? İndən belə işləyəcək, inşallah. İndən belə işləyəcək, faydalı qardaş olacaq. İnşallah. Necə ki, o biri qardaşlarım. İnşallah, Allah sizdən razı olsun, valla. Belə mənə bir xəbərsiz niyə gəlibsiniz belə? İstədik ki, necə deyirlər, sürpriz olsun. Sürpriz eləmək istədik. Allah kimi xəbərsiz niyə gəldiniz yanım. Mən edəcən uşaq qızları yola saldım, şey uşaqla bula şey sürpümüşdü, elə yığışdırdım, müzikatıma qarışırıq. İnşallah gəlib gedəcək tanım. Allah sizə şəhərlə versin. Bax, həmiş indi mən özümdə ev növbəsindəyəm, indi bilmirəm, bundan verəcək, hərdan verəcək evi. Allahın izniyle, mənim evim sizin eviniz. Siz mənim oğlumsuz, hamınız. Hamımızın anasıyam, nə də lazımdır, biraz innasız ama mən güclü qadınam. Hamımızın qulluğunda hazıram, nə olsa, nə olsa, mənə görə düşən payıma düşəni. Yəni, hər bir şey, nəsə eləmək istəyirəm, ama hələ ki bacarmıram. İnşallah bir gün həlbəttə olacaq. Dua, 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 o kifayətdir. Dua, Allah bilir ki, nə tər dualar, o bir Allah aydındır ki, nə tər rəhdən işdən dualar eləyirəmsə mən, sizlərə, sizlərə gözlənilməyən bir hadisə oldu. Əvvəlcə də elə utanırdım yəni, deyirdim cəmaatçilə, belə çıxmayın, belə özümü şeydən sizə. Sonra düşündüm ki, mən niyə belə hərəkət edirəm? Ya mənim nəsə eləyib, oğluq da düşüktür, niyə mən utanmalıyım? Hər dəqiqə, hər vaxt bu çıxdıqca görürsə, fəxt eləmişəm. Belə sinəmə açmışam, başımı açmışam, deyib gülmüşəm, öz adını demişəm, mənim oğlumdur. Bəli. Adı budur, özü budur. Və bugünkü gündə ondan da fəxr edə bilərsiniz. Bugünkü gündəki yenə mən fəxr edə bilərsiniz. Fəxr edirəm, bu mənim balalarımın gözüdür, fəxrimdir. Məsələ çox ağırdır əslində, belə danışıb külə-külə gəldi, mən həmişə qeyd edirəm, çətindir. Amma şərəfli yoldur. Hətta bu yolda Məmmətizə müəllim qardaşım əyəqin verəcəkdir. Deyirəm. Birer orada gələndə mənim seçirəm. Qalmaq istəmirəm. Sonra kollektiv, bu da indi inşallah kollektivimizin üzvlərindən biridir. Necə ki, de Qurban müəllim, sənə müəllim boz qardından deyirik. Sənə müəllim də bizim Aqsaqqal edən qardaşlarımızdır. Bizə istiqamət verir. Düzü çəkilişlərdə görülmür qardaş, amma yəni, nadir hallar belə tərifləmək kimi çıxmasın. Necə də ürəyinə çəkilişlərə də görür. Daha yaxşı fərqləsin qardaş. Heçsə, biz sizin vaxtınızı çox almayaq. İndi siz hara gəlsin, oturun. Mən də nə bilim, çaydan, çörəkdən. Sağ olun. Çox sağ ol. İnşallah boyunda, xeyir işində. Siz də əməliyyat olmuşsunuz, əməliyyatdan çıxmışsınız. Dincəlin. 2-3 gün də ayağa duram. Dura bilmirəm, siz gəlib baxıb gedirdi mənə. Bir de şükür yaşlıyam, çok şükür. Kardeş size hizmet eləsin, orada özel örtüyüm. Hizmet eləsin inşallah.
söhbətləşin, biz də gəlib gedəcəyik. İki gün qalsın, iki gündən sonra gələcək mərkəzə. Hə, inşallah, gələcək, gəlsin, göndərdim, gəlsin ora. Bir də baxacaq, anası da gəlib otur burada ondan. Pulsuz ətlət eləyirəm onda. Allah canını sağ olsun. Allah sizi... Valla, belə ama, belə gözləmirdim. Mən deyirdim, gələndə xəbərim olacaq yani, mən sizi belə yaxşı qarşılamaq istəyirəm. Həm sizə əziyyət vermək istəmədi, həm də ki, qardaşlar ilə məsləhət görür ki, o sürpriz olsun. Belə bir təşəkkür edirəm. Birinci növbədə Nail oğluma. Sağ ol anam. İkinci növbədə sən ki ilk dəfə 5 dəqiqə içində çıxdın ki Niyamətinə qucaq açdın saha. O zaman dünyanı mənə verdin. Bağışladın dünyanı. Quranam dostum. Allahımızı var eləsin. Allah sizin ömrünüz uzun eləsin. Allah sizi hacda kalbayd eləsin. İlahi pərverdiyarı daimə sizin Şəzdə necə uzalar qalxar, ev boyda uzatsın sizi. İlahiyin yanında. Balalarınızdan sizi güldürsün. Balalarınızın xeyrin, bəhrin görəsiniz. İnşallah meyvəsini dərəsiniz. İlahi Teala deyir ki, bir ağacı gətirib əkirsən. Onun meyvə verəndə özün yiyəsən yaxşıdır, başqası yiyə yaxşıdır. Deyir, əlbəttə özüm dərib yesəm yaxşıdır. Bax, o dərməyi sizə nəsib eləsin. İlahi pərvərdiyarə. Allah sizi daim uzatsın. Bizim Cisci. Motivasiyamızda budur, bak çətindir, ama belə bir şeyler gördük. Bilirəm, elə bil ki, 3-cü dünya müharibəsində, bak siz iştirak edirsiniz. Siz dünya müharibəsində, sizin Allah'ın dostunuz 3-cü dünya müharibəsində. Çünki mən görmüşəm yanı, mən savaşmışam evin içində, ama yıxılmağına qoymamışam. Allah sağlasın. Alında durmuşam. Allah sizə ədəbin firdos cənnətini. İnşallah Allah'a qurban olun. Çox şükür həmd ilahiyyə. Vallahımla mən çox razıyam. Gün batmadan nələr olur, gün doğmadan nələr olur. Valla. Onun üçün Allah hamımızdan razı olsun. Sağ ol anam. Təkər təkər sizə təşəkkür edirəm. Biz də sizə. Təkər təkər bağzıma baxsam sizə. Məni ana kimi qəbul eləyin. Mən siz mənim balamsınız. Bax, Niyaməddindən. Bax, əgər. Niyaməddindən sizi. Niyaməddindən sizi çox istəyirəm. Valla. Sağ olun. Sağ olun. Hamız mənim balamsınız. Hamız. Sağ ol. Allah razı olsun. Kimi sizi qucaqlayıram. Əlbəttə, əlbəttə. Hamız mənim balamız. Qardaşdır, açsaqqalımız. Sən çıx belə, belə qolları aç, sinə aç. Mən pəhr edirəm.